Salam əziz izləyicilər, hər kəs xoş gördü. 9 noyabr 2024-cü il. Buyurun, baxın, dəyərli izləyicilər. Gördüyünüz balaqara cinsindən olan, masahın dediyinə görə İvanovka cinsindəndir, yanı balalı dügədir. Buyurun, baxın, satılır. Masahın dediyinə görə ikinci qarına 4 aydır doğub, altındakı bala alaqara cinsindən olan dişi baladır, yəni dişi bala ilədir. Masahib deyir, üçüncü qarına da 1 ay 15 gündür, yəni ay yarımdır, kəlin alıb. Buyurub baxa bilərsiniz. Gün ərzində səhər axşam 2 evliyə masahın dediyinə görə gördüyünüz bu mal 12-13 litr arası süd verir. Qiymətin sahibi 3200 manatda deyir aşağı yeri.